Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Bugün mən danışmaq istəyirəm Göygöl rayon yol polisinin rəisi Eldəniz müəllimdən və onun müavini Azər Şabanovdan və inspektor Fariz adında bir inspektorlar var və ondan. Demək, bunlar nə edirlər? Bunlar Göygöl rayonunun sərxoş tutduqları halda bunların həkimləri var. Bu gəlir müayinədən keçirir. Bu həkimin 2 dənə kitabçası var. Demək, bu kitab nədən ibarətdir? Birinci kitabça əsl kitabçadır. Vətəndaş şikayət elədiyi halda baxırlar da, indi vətəndaşla sövdələşməyə getmək mümkün olmadığı halda birinci kitaba bunlar məcbur qeyd edirlər və işlərini qanunu görmüş olurlar. İkinci kitabça isə ilkin olaraq bunlar həkimin ikinci kitabında, yəni bu elə belə sayılan bir kitabçasında bu ilkin olaraq sərxoş orada qeydiyyat olunur. O kitab bunlar üçün elə belə kitabdır. Birinci ilkin olaraq ora qeyd olunur. Sonra sövdələşə, əgər vətəndaşla, sürücü ilə razılığa gəldikləri halda elə o köhnə kitabda da qalır. Və o əsl kitablarına, belə deyək də, orijinal kitablarına qeyd eləmirlər. Məsələ nədir? Bizim bir Göygöl rayonunda yaxın adam var, bizə qohum da düşür. Demək, onun ayın 28-də təxminən, dekabrın 2019-cu ildə bunun maşınını tutmuşdular. Bunun daha doğrusu qardaşı Vüsal adında, Vüsal Verdiyev Sərrəddin oğlu. Bunun qarbılar 3-4 qardaşdılar. Bunun qardaşını sərxoş halda tutmuşdular. Bu gedib, həmən maskevisinin nömrəsi 478-dir, 20 ilə. 20BY478. Bunu aparıb, yoxlatıraq, buradan üzümü tutan maliyyəti qurumlara, yəni bu məsələ ciddi bir məsələdir. Bunun araşdırmasını, ciddi araşdırmasını aparsınlar da, yoxlama gəlsin, nə bilim, bunların pulun parasını alsın, geçsin. Belə hallar olur ki, bunların da çəkinəcəyi olmur da. İstədikləri kimi deyir, maksimum gələcək, yoxlama, pulumu alıb çıxıb gedəcək, maksimum. Yəni, bunların maksimum qorxusu bundan ibarətdir. Bunlar qorxusalar ki, burada həbs var, nə olsun ki, sən qayışçısən. Bunlar çəkinsələr ki, burada ciddi yoxlama aparıla bilər. Onda bunlar bu addımı atmazlar, təbii ki. 28-i bu hadisə olub, Vüsalı gətiriblər. 300 manat Şabanov bunun pulunu alıb və buna hansı remen yazıblar, səhvələməmsə, nəsə belə bir şey yazıb buraxıblar. Yəqin ki, remen yazırlar və yaxud da hər hansı bir qayda pozunu nəsə yazıblar. 300 manat pulunu alıb, bu sərxoş olduğu halda bunu buraxıblar. Həmən olmaz ki, ki. Həkim də bunu müayənədən keçib ki, bu içkilidir, sərxoşdur. Bundan bir neçə gün sonra, bir 6-8 gün sonra təxminən, yanvar ayının 6-sında 2020-ci ildə bunun qardaşı verdiyi Vüqar Sərrəddin oğlunu qayılar tutur. Qapılarında, yaşadıqlar ünvanın qapısının ağzında bunu yaxalayırlar və cinayət törətmiş bir şəxs kimi bunu basırlar, zor tətbiq edərək maşına. Hətta bunu hələ təpiklə də biraz döyürlər. Təpikləyib salırlar bunu maşına. Ki, sən içmirsən, gedməliyib polisə. Bunu özünə aparırlar, sonra da gəlib maşınına aparırlar. Bu da belə. Bunu gedir maşını çıxartmağa, Vüsal. Maşını gedir çıxartmağa gedəndə, orada Şabanov buna bildirir ki, 300 manatı ver, çıxardım. Və üzr istəyirəm, Fariz müəllim buna bildirir ki, 300 manat ver, çıxar. Bu da bildirir ki, 250 manatım var, razılaşmırlar. Deyək, 290 manat da olsa mümkün deyil. 300 manat ver. Bu da bildirir ki, bəs qardaşım da burası ayın 28-i keç, bir 10 gün eşi yoxdur. O da belə içkili idi. 300 manatını aldınız. Mən indi 10 qardaşım da ikinci dəfədir. Yəni, imkanım yoxdur. 250 manatım var. Razılaşmırlar. Fariz mən deyir, yox. Təzədən bu gəlir Azər Şabanovla danışır. Sonra Azər Şabanov da bildirir ki, mənlə sonra danışdı Azər Şabanov. Mən soruşdum ki, nə məsələdir? Dedi ki, baxdı ki, biraz da mənlə bunlar ehtiyat edirlər ki, bu biraz yazır, pozur, nə bilim, demagogdur, nə bilim, nədir. Biraz mənlə ehtiyat edir. Amma buna baxmayaraq, yenə də o telefonda çəkinmədən danışdı Azər. İndi onun səs yazısı var, mən indi onu təqdim edəcəm ictimaiyyətə. Bu danışandan sonra telefonda bildirdi ki, 102-yə çıxıblar, bu mümkün olan bir məsələ deyil. İndi aidiyyəti qurumlara buradan səslənirəm ki, bu
məsələ ciddi bir məsələdir. Araşdırma aparsınlar Göygürlayan qayısı haqqında. Mən deyəcəklərim hələ ki bu qədər. Sağ ol. O məsələni gəldim, elə sərsəz bu gedin elə rəisiyyəndə komissiyonun yoxladı. Bunu elə sallanda vurubdur. Bunu elə görürlər ki, üzgümüz keçsən mi? Bunu vurublar, sadəcə qərarsız olur da. Dövbə bilirsən, yəni. Aydındır. Maşını götürəndə onun qərarı vurulur, protokol verilir. Da, belə, yəni, bir dedim, məlumatım olsun. Deyirəm... Vəsəlindən... Haca? Maşını sənə kim salmışdı? Usal ki? Turallar, Usal, bəli, bəli. Salam, Tural. Səndən pul kim istəmişdi? Mən farmların yanına girdim, məsələ girmişdim. Telefonların imkan yoxdur, yəni keçdim, yəni qapının ağzına mən bas gətirdim, maşında qapıda. Axşam zəng elədim, indi səhər-səhərdən yanına girmişdim. Dedi, ilərək yanına girərəm, 400-300 eləyərəm, 300-dən aşağı 1000 deyir. Faizlər, dedi ki, 300-dən aşağı mümkündür. Bəs, göyçəlmə sırasında nəyə məsələ demişdir? Onu dedi ki, zəifiyyəmə girərsə, rəis deyəcək ki, o ancaq göyçəllərə hürmət edir. Yəni, göyçəllə olsaydı, 100 aşağı eləmək olardı. Göyçəllə olsaydı, 100 aşağı eləmək olardı. Hayır, yani, o eləzmədi, eləzmədi, qaynı rəis eləzmədi. Faiz deyil, eləzmədi, adamlarına hürmət edir, o səhər. Yəni, ilədəniz məlum gəlç köçələrə hürmət edir, yəni o 100 aşağı eləyə bilərdi. Yəni, 300-də səndən mələ gəldir aşağı, mümkün deyir. Faiz məlum, inspektor faiz məlum deyir. Bəli, bəli. Nə bilirsən ki, o inspektor? Kabinetin üstündə oxudum, baxdım ki, inspektor. O tabiçin. Bəli, bəli, bəli. Sonra nətər razılaşdır? Heç şey, dedim ki, 100 mələ gəlir, özüm təklif elədim. Dedi ki, 190 mələ gəlmələ gəlmiş.